Erməni əsirli Rusiyalı milyarder Ruben Vardanyan de facto olarak Qarabağdakı separatçıların rəhbərliyini ələ alsa da, artıq nüfuzunu itirib və proseslər onun əleyhinə cərəyan edir. Bu isə daha çox Qarabağda Vardanyanın girovuna çevrilən bir neçə min erməni əhalinin güzəranına mənfi təsir göstərir. Lakin Vardanyan əhalini əzab-əziyyət içində saxlamaq bahasına olsa belə, öz maraqları naminə hələ də Qarabağı tərk etmək istəmir. Bu isə ciddi sual doğurur. Vardanyan Rusiyanın xüsusi xidmət orqanlarının tapşırığı ilə Qarabağda separatçı qüvvələr arasında idarəçiliyi ələ keçirməklə erməni azlığının dinç sakinləri müxtəlif yollarla şantaj etməklə daim təqib, daim nəzarət altında saxlamaqla onların iradəsi üzərində hökmranlıq etməklə Qarabağda separatizmin qorunub saxlanılmasına və dinç əhalinin Azərbaycanın müvafiq dövlət qurumları ilə, dövlət strukturları ilə əlaqələrin yaranmasına imkan vermək istəmir. Burada hədəf heç də erməni azlığının, ermənilərin maraqlarının düşünülməsi, mənafelərinin güdülməsi dayanmır. Quldur dəstəsinə yiyələnən cinayətkar Ruben Vardanyanın Qarabağdakı etnik erməniləri faktiki olaraq öz əsarətində saxlamasının digər səbəbi də onlardan təzyiq aləti kimi istifadə etməsidir. Nəzərə alsaq ki, Rusiyalı emissarın bölgəyə ümumiyyətlə adiyyəti yoxdur və Qarabağda qeyri-qanuni məskunlaşıb, bu isə onun cinayətini iki qat artırır. Ruben Vardanyan Qarabağa oradakı erməni sakinlərin, ermənilərin istəyi ilə və onların arzuları ilə gəlib çıxmayıbdır. Ruben Vardanyan Qarabağa göndərilibdir. Rusiya tərəfindən, Moskva tərəfindən göndərilmiş xüsusi bir şəxsdir və xüsusi bir missiya icra eləmək üçün göndərilibdir. Ona görə də Vardanyan bu missiyanı yerinə yetirməmiş və yaxud da ki, onu bura göndərən qüvvələr tərəfindən geri qayıtmasına icazə verilməmiş oranı tərk edə bilməz. Ruben Vardanyanın mövcud fəaliyyəti cinayət və irqi ayrı-seçkilik xarakteri daşıyır. Bu isə həm Azərbaycanla Ermənistan arasındakı münasibətlərin normallaşma prosesinə ciddi zərbə vurur, həm də yerli əhalinin inteqrasiyasına əngəl törədir. Deməli, Ruben Vardanyan Qarabağı dərhal tərk etməlidir.